Hər vaxtınız xeyir olsun gənclər. Yeni bir kriptovalyuta videomuzda hər birinizi xoş gördük. Bu videomuzda sizlərə həm yeni başlayanlar, həm də müəyyən qədər təcrübəsi olanlar üçün bəzi dəyərli məlumatları bölüşəcəm. Bu bilgiləri mən özüm də istifadə edirəm və düşünürəm ki, bunları bilmədən coin alıb satmaq biraz mənasızdır. Misal üçün, bir çox insan nə edir? Özəlliklə yeni başlayanlar. Hər hansısa bir coinə gəldi. Misal üçün, gəlin buradan bir coinə baxaq. Zama adında coin olsun. Baxır ki, bunun dəyəri aşağı düşübdür. Son 4-5 gündə dəyəri aşağı düşübdür. Və fikirləşir ki, bunu mən alım, dəyəri qalxar yenidən. Çünki dəyəri aşağı düşüb və qalxmalıdır bu avtomatik. Amma belə olmur. Coinin dəyərinin aşağı düşməsinin müəyyən səbəbləri ola bilər. Siz bunları bilmək üçün coininizi seçən zaman onu sosial mediadan takib etməlisiniz. Misal üçün Twitter hesabı olar, Telegramı olar və yaxud bu coin haqqında xəbər paylaşan səhifələri izləyə bilərsiniz. Ən vacib nüans mənə görə budur. Çünki bəzən insanlar baxır ki, X adında bir coin dəyəri 50% aşağı düşübdür və fikirləşir ki, bunun dəyəri aşağı düşüb, tez mən bunu alım, dəyəri qalxanda satım. Ola bilər heç dəyəri qalxmaz. Çünki niyə? Hər hansısa bir investor onun haqqında xəbər paylaşar ki, bu coinin sahibləri moşennikdir. Birinci səbəb bu ola bilər ki, insanlar həmin investorun sözünə inanıb, yəni o coini tamamilə satar, əllərindən çıxardar. Yəni coinin batmağı deməkdir bu. Və yaxud buna bənzər yüzlərlə səbəb ola bilər. Rəhbərin dəyişməsi olar, rəhbərin hər hansısa bir fırıldaq iş görməsi olar və bunlar da ilk sosial mediada paylaşılır coin haqqında. Və bir coin haqqında pis xəbər gələndə avtomatik həmin coinin dəyəri aşağı düşür. Hətta bəzən sıfırlanmaya qədər gedir. Və siz bunu bilmədən hər hansısa bir birjada coini alsaz, təbii ki, onun dəyəri düşür və sizin də pulunuzun sıfırlanması deməkdir. İlk nüans mənə görə budur. Yəni bir coinin aşağı düşməsi o demək deyil ki, dəyəri 100% qalxacaq. Düşə-düşə gedə bilər. İkinci olaraq isə, misal üçün hər hansısa bir coin alanda bütün pulunuzu eyni coinə yatırmayın. Məsələn, balansınızda $1000 pul var. Bunun 500-ünü bir coinə, digər 500-ünü isə başqa coinlərə bölün. Ən çox hansı coinə inanırsınızsa, məsələn, dəyəri düşübdür, əminsiniz ki, bunun dəyəri qalxacaq. Balansınızın böyük bir hissəsini həmin coinə yatırım edirsiniz və geri qalanı isə başqa coinlərə və yaxud əlinizdə rezerv olaraq saxlayırsınız. Tutaq ki, $500 dəyərində aldığınız coin yenidən aşağı düşübdür və əlinizdəki pulla da onu alıb balansınızı müəyyən qədər stabil saxlaya bilərsiniz ki, bu düşüşdən çox pul itirməyəsiniz. Hal-hazırda dediyim iki strategiyanı eləsəz, pul itirmə şansınız az olar. Və elə videonun ortasında gəlin sizə Kazex'də bir şey göstərim. Baxın, burada Kazex'də yeni istifadəçilər üçün $19 qədər bonus var. Burada indi mən bəzilərini tamamlamışam. Məsələn, Twitter'dir və yaxud burada hesabın təsdiqidir. Bunları eləyib bonusumu almışam. Amma yeni istifadəçilər Kazex birjasında qeydiyyat olub videonun altına verdiyim linkdən. Bu tapşırıqları tamamlayıb $19 qədər bonus ala bilərlər. Həmin bonusları da futures əməliyyatlarında istifadə eləyib artırmaq mümkündür. Elə üçüncü olaraq da futuresdən danışmışkən, gəlin bunu göstərim sizə. Yeni başlayanlar özəlliklə heç bu işə girişməsin. Burada indi mənə dili türkçədir. Vadeli işləmlər var. Yəni futures burada 10x, 100x, 25x, 50x görürlər və bunu tam başa düşə bilmirlər. Kanalımızda bu haqqda video var. Yəni futures əməliyyatları nədir? Bunun haqqında danışmışam. Bu normal bildiyiniz coin alıb satmaq əməliyyatı deyil. Siz məsələn normal coin'i alırsınız, dəyəri qalxanda pul qazanırsınız. Amma burada tərsinə ola bilər. Coin'in qalxmasından və yaxud dəyər itirməsindən pul qazanmaq mümkündür. Ona görə bunu normal coin kimi qəbul eləməyin. Misal üçün gəlib burada bunu vurub $100 almayın. Çünki bu siz düşündüyünüz kimi spot əməliyyatı deyil. Və son olaraq deyəcəyim budur ki, nə qədər qazanmaq istədiyinizi qarşınızda hədəf olaraq seçin. Ya səbirsiz olub az pul qazanasınız, yəni bir coin'i aldınız, biraz dəyəri qalxan kimi satasınız. Əgər az qazanc sizi qane eləyirsə, misal üçün coin'in dəyəri 10% qalxdı, artıq sizin $40-50 qazancınız var, bu sizə bəs eləyirsə satasınız. Yəni bu səbirsizlikdir, amma az qazanc sizi qane edirsə. Və yaxud tamahkarlıq edib heç bir qazanc əldə eləməyəsiniz. Misal üçün aldığınız coin 10% qalxıbdır, amma siz gözləyirsiniz ki 10% yox, 50% qalxsın ki qazancınız çox olsun.
Amma siz belə fikirləşən zaman coinin dəyəri birdən-birə düşür stabil dəyərinə, yəni 10% qazancınızdan da olursunuz. Və yaxud üçüncü bir variant, artıq bu həm biraz ağıl, həm də ki şans məsələsidir. Coinə güvənirsinizsə 5-10% qazanc sizi qane eləmir. Tam əminsiniz ki bu coinin dəyəri 30% qalxacaq. Bunu gözləyə bilərsiniz. Amma əgər əminsinizsə, dediyim kimi bu biraz həm ağıl, yəni analiz edirsiniz, coini tanıyırsınız, gördüyü işlərdən əminsiniz. Misal üçün bilirsiniz ki bu coin yeni zamanda böyük bir yatırım alar və yaxud yeni bir birjaya daxil olar. Yəni yaxşı bir xəbər gələr. Təbii ki yaxşı xəbər gələndə coinin dəyəri qalxır. Siz bunu da sosial mediadan takib etməlisiniz. Əgər əminsinizsə, coinə güvənib, səbirli olub gözləyirsiniz ki dəyəri çox qalxsın və siz çox qazanc əldə edəsiniz. Məncə bura qədər dediyim məlumatları eləsəz, artıq normal trade eləməyə başlaya bilərsiniz. Və burada məsələn, bir çox insan nə edir? Sonda gəlin bunu deyim, tam bitirək. Birjalardan baxır ən çox dəyər qazananlara, ən çox dəyər itirən coinlərə. Ümumiyyətlə bilinməyən bir coin tapır. Amma halbuki bilmir, yəni bu coin niyə yaradılıbdır, hansı məqsəd üçün, şirkətin neçənci coinidir və yaxud bunun likviddə nə qədər pulu var, nə işlə məşğuldur. Bunları da bilmək üçün yenə ən birinci dediyimə qayıdırıq. Coini izləmək, yəni coini əgər böyük bir miqdarda yatırım eləmək istəyirsinizsə, heç fərqi yoxdur, böyük də olmasın. $100 yatırım eləmək istəyirsinizsə, yenə bir coini araşdırın, ondan sonra alın. İşinizi tam şansa buraxmaq olmaz. Yəni burada siz hər hansısa coin gördünüz ki, dəyəri 0.0005-dir. Bir çox insan elə coin alır ki, dəyəri çox azdır, birdən-birə bu qalxar $1 və mən milyonçu olaram. Bu məntiqlə ilərləsəz, əslində qazancınız yox, ziyanınız olar. Məsələn, Shiba-dır və yaxud digər coinlər kimi çox adam fikirləşir ki, birdən-birə bir gün ərzində 3000-4000% pul dəyəri qalxar coin və mənim də qazancım artar. Yəni bütün o dəyəri sıfırlara olan coinin birdən-birə artma ehtimalı yoxdur. Artması üçün müəyyən bir səbəb olmalıdır. Ya məşhur biri paylaşmalıdır, yatırım almalıdır və yaxud yeni birjalara daxil olmalıdır. Ona görə mənim məsləhətim odur ki, həm birjaları takib eləyin, həm coinləri takib eləyin, almaq istədiyiniz coinləri. Bunları takib eləyəndən sonra artıq siz tam biləsiniz ki, məsələn, məşhurlar hansı coini alır. Tutaq ki, bir yatırımcı, yəni məşhur biri, coini aldı və bunu səhifəsində paylaşır. Həm onun paylaşımına görə, həm də onun yatırımına görə coinin dəyəri qalxa bilər. Və siz o adamı takib eləyirsinizsə, o paylaşan vaxtı coini alsaz, artıq yəni siz də onunla paralel bir şəkildə müəyyən qazanc əldə edə bilərsiniz.